Azərbaycanda səfərdə olan Montenegro parlamentinin sədrət parlament assambleyasının prezidenti Ranko Krivo Kapiçin rəhbərliyi etdiyi nümayəndə heyəti dövlət bayrağı meydanında olub. Montenegro parlamentinin sədri ATƏT Parlament Assambleyasının prezidentinə dövlət bayrağı meydanı haqqında ətraflı məlumat verildi. Bildirildi ki, inşa olunan dayağın hündürlüyü 162 metrdir. Bayrağın eni 35 metr, uzunluğu isə 70 metrdir. Montenegro parlamentinin sədri dövlət bayrağı muzeyi ilə də tanış oldu. Muzeydə müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin bərpa olunan bayraqları nümayiş olunur. Burada həmçinin Azərbaycanın müxtəlif illərdə qəbul olunan konstitusiyaları, dövlət atributları da var. Dövlət bayrağı muzeyində Guinness Dünya Rekordları Təşkilatının Azərbaycanın dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edən sertifikat da nümayiş olunur. Muzey ilə tanışlıqdan sonra qonağa xatirə hədiyələri təqdim olundu. Sonda Ranko Krivo Kapiçə Eurovision 2012 mahnı müsabiqəsinin keçirildiyi Bakı Crystal Hall barədə ətraflı məlumat verildi. Ramin Qurban, Namiq Vəliyev, Zərifə Qurban, Xəbərlər.